Hakkında. Neyse xalam hakkında neyse ya, deyəcəydim. Unuttum yenə. Ay xala büyümə elədin, cadu elədin, unuttum az. Neyse xalam qız hakkında neyse danışırdım. Mən tərəzi, az mən niyə belə unutqanam az. Bir 12-də balığı da hər gün əmcüklüyürəm, amma yenə mənim bu beynimdə bir şey qalmır. Allah kahretməsin. Neyse danışacaqdım az. Nə deyirdim mən xalam hakkında, nə istəyirdim? Paltar. Nə paltarı kız? Hansı paltar nədir? Xalam qızı paltar. Xalam qızı paltar. Gəzmək. Hə, mağazayı. Hə, xalam da elədi. Mənim dost tanışım da var. Gedirlər 10 dənə mağazaya gəzirlər. Zırt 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 zırt. Az alacaqsa bu Mıx Məmmədi al. Almayacaqsa oradakı işləyənləri niyə yorursan? Ay Allahın cəzası. Geyinirlər o iylənmiş rahimlərinə. Geyinirlər, soyunurlar. Geyinirlər, soyunurlar. Geyinirlər, soyunurlar. Yazıq işləyənlər də gəlir dallarını yığışdırır. Az da alırsan al. Mən eləyəm bax, mola girdim. Bir alışveriş eləyəcəmsə girirəm. Alışveriş eləməyəcəmsə mən nə uçuram orada yalandan, buna baxıb çıxıram. Az geyin də gəlmişkən al çıx ya.